Noyabrın 24-də Azərbaycan Gəncliyi Mədəniyyət İncəsənət və Elm Evinin və Dünya Türk Gənclər Birliyi İctimai Birliyinin ofisinin açılışı olub. Tədbirdə Gəncliyi Sosial İnkişaf Proqramının təqdimatı olub. Layihənin əsas məqsədi gənclərin məşğulluq problemlərinin həllinə yardım etməkdir. Burada həm də ingilis dili kursları, həm də kompüter kursları, həm də gənclər üçün fikir mübadiləsi aparmaq üçün zal, həm də liderlik treyningləri, həm də müxtəlif maliyyə fondları cəlb eləmək üçün treyninglər keçiriləcək. Birinci mərhələdə kurslar gənclərin ən çox ehtiyac duyduqları marketinq, vəsait ayırma, liderlik, media, ingilis dili və kompüter istiqamətlərində təşkil edilib. Layihənin icrası 2 il müddətində həyata keçiriləcək, ondan sonra nəticələr dəyərləndiriləcək, əgər müsbət rəy yaranarsa proqram davam edəcək.